Qarabağda Rusiya hərbi kontingentinin himayəsindəki separatçı rejim sement və başqa tikinti materialları istehsal edəcək zavod açıb. Bu barədə Xankəndi separatçılarının başçısı Arayik Artunyan öz Facebook səhifəsində yazıb. O, investisiya layihəsinə 2 milyon dollardan çox pul ayrıldığını bildirib. Artunyan sementlə yanaşı, zavodda tikinti işlərində geniş istifadə olunacaq, digər materiallar da istehsal ediləcək deyə qeyd edib.